Qarın yağması bir çox hallarda böyüklərin işini çətinləşdirsə də uşaqların sevincinə səbəb olur. Dünən axşam saatlarından yağmağa başlayan qarı isə uşaqlar əsil bayram kimi qeyd edir. Sosial şəbəkədə paylaşılan bir çox videolarda saatin gec olmasına baxmayaraq, uşaqların çölə çıxaraq qar topu oynadığını görürük. Sosial şəbəkə istifadəçilərinin rəylərinə əsasən, bu görüntülər onların həm üzünü güldürür, həm də çölə çıxıb qar topu oynamağa həvəsləndirir. Həmin videonu təqdim edirik. Get in the middle of it! Get in the middle of it!